İnci Grupu, teşekkürler, çok sağ olun. Teşekkür ederim. Bugün mart ayının 17'sidir, cümə akşamıdır. Bəli. Baxmayaraq ki, martın ortasını keçmişik, ama hava hələ də Bakıda çok soyuqdur. Bəli, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. İsti geyinin, isti çay için ve bize bakın, isinin ruhunuz doğrudan da sevinsin. Çünkü bizim misiyamız, biz siz neden ibarətdir? Her insanın bir misiyası var hayatta. Bizim de misiyamız səhər-səhər sizin karşınızda güzel söhbətler, güzel musiqi ve necə deyirlər, isti söhbət, belə deyək. Və yaxşı əhval ruhiyyə. Yaxşı əhval. Amma bu əhval ruhiyyəni təmin eləmək üçün bizim verilişimizə dəstək lazımdır. O dəstəyi də biz sponsorumuzdan görürük. Ona görə istəyirəm o sponsor haqqında məlumatı oxuyayım. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim Ev Mebel Şəhəri 100-dən çox brend mağazasını özündə birləşdirən rahat parking çeşid çoxluğuna görə bənzərsiz ticaret məkanıdır. Bizim Ev Mebel Şəhərində yumuşaq yemək, yataq, gənc mətbəx, ofis mebellər satılmaqdadır. Alıcılara xidmət göstərilən mağazalarda avantgard, klasik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun olan mebel dəstərini bu məkanda əldə edə bilərsiniz. Artıq Maştağa qəsəbəsində də Bizim Ev Mebel Şəhərinin filialı fəaliyyət göstərir. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda, Bizim Evdə, Riyadda. Ünvan Bakı-Sumqayıt şosesi 7-ci kilometr Riyad Ticaret Mərkəzi, telefon ulduz 51-15. Bu qədər. Bax belə, bəli, reklamları səsləndirdim. Və bizim qonağımız var ki, hansı ki dostumuzdur, uzaqdan, daha soyuq yerdən gəlib. Tural qeyd elədi ki, bugün hava soyuqdur, amma o daha soyuq yerdən gəlib. Adil Karaca, buyursun gəlsin, anonslardan artıq onu izləmişsiniz. Adil, sabah xeyr olsun. Hoş gəlmişsən, səfa gətirmişsən. Hoş gördük. Hoş gördük. Karantina bitti artık, normal görüşebiliriz. Karantina bitti. Herkesi selamlıyorum. Sabahınız hayır olsun. Afak Hanım, Beli. Siz her sabah nasıl böyle uyanıyorsunuz biz, erkenden? Biz uyan, biz siz neye güvenirim? Ve böyle canlı ve ben böyle güzelsiniz. Ben sen gelirsen böyle güller getirirsin. İndi ben nece uyanmıyorum. Ama güller soluyor sizin Ay, yanınızda. Ay teşekkür ederim, çok sağ ol. Tıralcığım ne haber? Yaxşınızdır, ben siz söhbət edeyim, ben biraz burada gezişim. Ya əslində bundan qabaq qeyd elədik ki, yəni işimizdir. İnsan işini əgər sevirsə, o istər 9-da yox, lap belə 5-də də lazım olsa efirdə olacaq. Gecə saat 1 sağa dön, sola dön. Erkən bir de bu dinlik şeyi de alarmı da kurmuşum. Ulan uyuyamıyorum. Ne yapacağım? Uyku apı falan da yok diyorum. Neyse böyle içim erken kalkacağım. Yani heyecanlanıyordu ki bugün ser ser. Oluyor da bazen uyuyabilmiyorum. Özellikle kırak ülkelere gittiğim zaman rahat değilim. Saat yaygın değişimine aynen, göre aynen. Böyle. Bir şekilde bazen böyle tarihi hikayeleri dinlerken bir baktım uyumuşum. Lap yaxşı. Onda Adil biz seninle bir mahnı xahiş edelim daha sonra söhbət edelim. Ama öyle biz burada yatmayaq. Hoş geldin. Yok yok. Hoş geldin gül üzlüm ay yüzlüm hayatıma hoş geldin seni sevdiğim günden yaman yarım can oldum bu eşkin yolunda senin için kurban oldum istedim bir sen ol ömrümün yoldaşı sen benim Ömrüm senledir ne olursa olsun sevgimin ikim seni tek koymaram bu dünyada bil ki sen benim canımsan kalbim sendedir sevdiğim insansan ömrüm senledir ne olursa olsun sevgimin ikim seni tek koymaram bu dünyada bil ki We'll be right back.
giderim min bir derde. İnan ki seninle darıkmıram hiç yerde. Hayatım senden ibaret, yüreğim senden asılı. Düşün ki ömürlük adın kalbimde yazılı. İstedim bir sen ol ömrümün yoldaşı. Sen benim canursan, kalbim sendedir. Sevdiğim insansan, ömrüm senledir. Ne olursa olsun sevgimin iki. Seni tek koymaram bu dünyada bil ki. Sen benim canımsan, kalbim sendedir. Sevdiğim insansan, ömrüm senledir. Ne olursa olsun sevgimin iki. Seni tek koymaram bu dünyada bil ki. Bir dakika abi. Aha. Aslında bey gelin için hep şey yapıyorlar, slow yapıyorlar. Aha. Ben bunun böyle hareketli versiyonunu yaptım. Piyanoyu alabilir miyim böyle bir? Mikrofonu onu al, zahmet olmasa. Seher seher. Seher seher oluyor zaten bu işler abi. Aha, bunu da eşittik. Sen benim canımsan, kalbim sende. Sevdiğim insansan, gönlüm sendedir. Seher seher oluyor, bak sözleri unuttum. Okuduğum şarkı. Konağımız gelmiş, konağımızı çağıralım. Kısmet diyenden ki seher seher çetindi. İnsan yok. Mahnıdan değil, bazı sözlerin. Ne farkı var? Netice olarak mahnı ifa olunmadı. Ama yadına salmak istiyor. Bu çay benim mi? Çay senindi. Buraya oturacak senindi. Otur. Bak artık bize evvel konağımızı söyledin ki gelip. Deyirəm belki biz Turalla gedeyim, elə sen özün təqdim elə. Ben ayıp olmasın diye bir de. Konak bekliyor. Artık nekinci dəfədir ki biz hemen bu növbəti konağımızı gözləyirik və nəhayət bizim görüşümüz baş tutur. Gəldi yenə yaz ayları. Elə yaz da gəlir də deyəsən elə. Ədalət axtaran. Əminə bizə naz eləyir. Naz eləyir, naz eləyir. Əminə bizə naz eləyir. Əlbəttə ki, bildi söhbət kimdən gedir? Şirin Əminə. Sabahınız xeyir olsun. Hoş geldin. Sağ olun. Hoş gününüzə gəlin. Bayramınız mübarək. İçə belə illərə. Salam eləkim. Mərhabalar. İnsanın gücünden isteyirem. Aldanan adamın inamından.
cömertinden, düz insanın sadakatinden isteyirim. Özüme dertsizin derdinden, bahtevarın bahtinden, şahzadenin tahtinden isteyirim. Bir delinin rahatlığından, sadırlığın saflığından, bahtime yağan karın ağlığından istəyirəm. Xəyanət düzənin səbrindən, dözüb duranın əzmindən, mənə zid gələn hər şeyin tərsindən istəyirəm. Aldanan adamın inamından, mümin insanın imanından, zəngin adamın sərvətinin halalından istəyirəm. Dərdə gülənin gecindən, əcəlin ölümün gecindən, çətrinə qatlaşan insanın gücündən istəyirəm. Yaxşı eləyirsən, istə ki, sabahın xeyri olsun, arzuların yerinə yetsin. Amin, cümləmiz. Bəli, oxudum. Mahnunun sözlərini qulaq asanda az şey istəmirsən. Mən deyəcəkdim, ay Tural, ay Tural. Qoymur, yaşayım. Amma hər şeyin ən gözəlini istəyirəm də. İçində olan hər şey istəyirsən. Hər şey istəyirəm. Düz adamın. Cümlə bə cümlə. Bilirsiniz necədir? Burada əslində dünya malına söhbət getmir. Burada deyir ki, varlığın hörmətindən və düzgün insanın sədaqətindən. Onun ikisi bir adamda nadir halda vəhdət daşıyır axı, yox? Nə yoxdur səndə? Məndə. İstəyirsən axı. Mənə zid gələn hər şeyin tərsindən istəyirəm. Yetəri qədər yoxdur ki, istəyirsən? Yetəri qədər yoxdur ki, istəyirsən? Yox, dəyişməsin, həmişə belə qalmağını istəyirəm. Qəncə hər zaman hər şeyin xeyirlisini istə. Elə bunlar hamısı xeyirlidir də. Adil, bəs sən nə istəyirsən? Mən istədiyim hər şeyə sahibim. Yəni, Allahıma bir şükür. Önəmli olan dünyada ən güzəl şey sağlıqdır, gerisi boş. Mən deyim Adil nə istəyir? Adili azdan çoxdan tanıyırım. Adilin ən çox istədiyi huzurdur. Nə qəşəngsiz. Doğrudan. Valla. Burada fəlsəfi söhbətlər gedir. Burada ağır mövzulara toxunuldu. Çox sağ ol, təşəkkür edirəm. Sən qəşəngsən, səni keçəcəm. Yəni, Adilin ən çox istədiyi, çünki biz Moskvaya gedəndə, ondan çəklişlər eləyəndə, oturub söhbət eləyəndə, ürəkdən belə danışanda, mən hiss elədim ki, bu insan deyir ki, nə olar? Bir dənə hər şey hamı da yaxşı olsun, mənim də beynim sakit olsun. Bütün bunlara baxıb, sakitlik tapım, huzur tapım. Az olsun, amma yaxşı olsun və onu hiss elədim mən. Ən güzəl o. Bəli. Allah ürəyimizcə versin. Amin Allah. Sən niyə belə arıqlamışsan? Bir dənə başa sağ ol. Mən diyetayla. Pəhrizlə. Hə, pəhrizlə, çünki artıq özümə efirdən baxanda çox kompleks keçirdirdim ki, bu nədir, mən daha getməyəcəm efirlərə. Baxlava, şəkər bura yemirsən? Mamam bişirib əslində, amma ki, belə bir dənə, yox, iki dənə yemişəm. İki dənə yemişəm. Keçən dəfə bizdə qonaq olanda dedin ki, görüntü önəmli deyil, əsas sənətdir. Fikir dəyişdi. Elə söz dedim. Biz tapa bilərik səni bir də hal-hazırda göstərir. Görüntü önəmlidir, amma sənət qədər deyil də. Ola bilər, o nəzərdə tutmuşum. İki dənə bundan artı mahnı oxuyardım, pəhriz saxlamazdım da. Yəni, o da biraz lazımdır da, biraz həcəb. Qəbul edirik. Adil, iki aydan bir gəlirsən Bakıya, bütün verilişlərdə gəlib salam verə kimi eləyirsən, hamının çıxıb gəlir. Nə gəzəl insandır, yəni heç kimi xətrinə deymir. Hamının verilişinə qonaq gedir, hamının salamlaşır, deyib, bəsdir dayı. Mən gedim, daha sonra yenə gələrəm. Bu, yəni Azərbaycanda səni unutmasınlar deyədir, yoxsa ki, başqa məqsəddir? Yəni, həm yeni şarkılarım var, 3 tane yeni şarkı. Bugün hepsini inşallah burada okuyacağım. İnşallah. Həm də yəni, sık-sık gidip gələmiyorum. İki ay deyil de bir dört ay falan. Ortalama iki ay ben deyirəm. Aynen, aynen. Gidip geliyoruz, sevenlerimizi görüyoruz, dostlarımızı görüyoruz. Herkese bir selam aleyküm diyoruz, füsyoda gidiyoruz. Tedbir var Bakı'da, esas oldu. Tedbir oldu bir meclisim. Bir de ayın 24'ü inşallah bir meclisim olacak. Çağrılan yere seve seve gidiyoruz. Lap yaxşı, əcəb edirsiniz. Əminə, sizdə vəziyyət nə deyədir? Yaxşı oldu Allah'a şükür, hətta daha yaxşıdır deyək. Daha yaxşıdır. Yeni mahnı var mı? Yeni mahnılar var, yeni duetim var. Aha. Amma elə onun adını açıqlamamışam da. Qadındır, kişidir yaxşı. Yox, kişidir. Hamımız yalan çox sevirsiniz. Nəyə görə soruşdum, nə var, nə yox? Bu son sosial şəbəkədə yazdığım bir status var.
biraz oxuyacağım. Uzun yazmışam. Çox təəssüf hissi ilə demək istəyirəm ki, bir çoxunuzla eyni nəfəsdən aldığım üçün utanıram. Bəli. Mən sosial şəbəkələrdən ancaq musiqidə olan fəaliyyətimi paylaşmaq üçün istifadə edirəm. Amma bugün qulaq zövqü və tərbiyəsi olan dinləyicilər həddindən artıq azdır. TikTokda dəxlisiz yarışma həvəskarları, mədəni dilənçilər, söyüşü əyninə paltar əvəzi giyinənlər sizə zaten yaraşanı budur. Bəli. Kimə demisən? Elə o hərəkətlərin sahiblərinin. Yəni, bəlli adamlar var. Bilirsiniz necədir? Sosial şəbəkədən həqiqətən mən musiqidə olan fəaliyyətimi istifadə eləmək üçün paylaşıram. Story bölümündə gündəlik həyatımda neyisə paylaşa bilərəm ki, o 24 saatdən sonra onsuz o silinəcək. Amma mən gedim hansısa məclisə, bunu bir çox oxuyanlarımız eləyir. Əslində, pis baxmıram, sadəcə mənə görə deyil. Mən gedim hansısa bir məclisə, oradan düşüm, oynayım, oxuyum ki, bunu onsuz da eləyirik də. Və oradan xayiş eləyim yanımda gedən insanlardan ki, məni çəkin Instagramımda paylaşım ki, toyum çox olsun. Mən utanıram belə şeylərdən. Daha çox səliqəli saxlamağa çalışıram səhifəmi ki, klip olanda paylaşım, səhnədən paylaşım, verilişdən paylaşım olur da. Screen video eləyirik, oradan paylaşırıq. Amma ki, elə şeylər düşünürəm ki, mənlik deyil. Yox, bunu kimə deyil? Və TikTokda açıq, əksəriyyəti də. İzləyicilərinə. Həm dinləyicilərə, həm izləyicilərə, həm onları bu vəziyyətə gətirib çıxardan, onlarda bunlara maraq oyadan sənət adamlarına. Sən, başa düşdüm. Bildiniz necə? Hə, TikTok açım, bilməm, şir göndərirlər, nə göndərirlər? Nə göndərirlər? Mən onu ikinci gündüm, mən də bilmirdim. İkinci gündə eşidirəm ki, şir göndərirlər. Amma o paranı göndərməmişdən əvvəl iki nəfər para göndərirsə, 10 nəfər orada bilirsiniz nələr yazır. O pulu kim göndərir? İzləyici göndərir. Mən bildiyimə görə, izləyici. İzləyici mənə göndərir. İzləyici onu satın alıyor, yolluyor. Onu da pula çevirir siz. Çətin olacaq bizə iki dəqiqənin içində başa düşmək. Onu vaxt ayırmaq lazımdır. Bunu gerib biləndən soruşaq, çünki mən anlamıram elə şey. İnanmıram ki, o xeyir olsun. Nəysə, bizim oyunlarımız var ki, biz sizlə oynamaq istəyirik. Musikçiləriniz də var, sevindim. Musikçilərimiz əlbəttə ki, bizim gözəl inci qrupumuz var. Nuran Nəymətoğlu, Bədi Rəhbər, sağ olsun. Ay, Nuran, mən səndən bir şey soruşub, qoy ürəyimdə qalmasın. Bir dənə sənin yanına gəlim. Mən əvvəllər skripkanın, yəni sadəcə belə ifa olunduğunu görmüşdüm. Amma sən onunla belə ding-ding-ding-ding-ding arada eləyirsən. O, yəni, yeni üsuldur, yoxsa necə? Sadəcə bilmək istəyirəm. Deyirəm, bəlkə əvvəl də var idi, mən görməmişəm. Deyirəm, sən mikrofon gətirim, deyəm. Artıq neçənci dəfədə eləyirsən, mən müşahidə eləyirəm. Deyirəm, bu, o skripka deyilmi? Biz klasik skripkalar görmüşük. O deyil bu. Salamlayıram sizləri, tamaşaçılarımızı salamlayıram. Skripka eyni ölçüdür. Eynidir. Bəli, eynidir. Sadəcə biraz... Sadəcə bu elektronludur. Bu, yəni onu belə-belə eləmək olar. Eləmək olar, akustikdə eləmək olar. Təhsil, mən bunu Məhərrəm skripka ifadəsi, gözəl sənətkarımız, onu da görmüşəm. Ondan sonra da valla belə görürəm ki, çox bəyənilir. Yox, xoşuma gəlir, pis deyil. Sadəcə mənim üçün yenilikdir və mən ona görə soruşum. Çox sağ olun. Siz sağ olun. Gözüm, biraz çətinliklə. Yox, yox, ürəyimdə qalmasın da. Niyə ürəyimdə qalsın? Ona görə soruşdum səndən. Kür eləyirik, çox sağ ol. Davam elə. Gözəl çıxır. Ya, indi davam eləmək, birazdan yenə eləyərsən. Əminə, mən sözü eşidən kimi onu tuturam. Dedin, oxuyacaq. Əlbəttə oxuyacaq. Oxuyaq da. Hə, indi? Bir dəmiri isti-istidir. Biraz qızışaq. Yaxşı qızışaq. Gəlin, bax, bizim şəkillərimiz var. Əsasən bu oyunumuz bizim Adilsən aid olacaq. Biz orada şəkilləri göstərəcək. Sən deyəcəksən, onlar kimdir və onların mahnılarının çalmasa adını və iki cümləsini və ya nəqarətini oxusan, lap yaxşı olar. Əminə də dəstək olacaq. Olar? Süper olar. Gəlin, baxaq ilk növbədə. Kimin şəkilini görürük biz orada? Brilliant hanım. Brilliant hanım, bu əlbəttə ki. Hansı mansını əzbər bilirsən? Əzbər dərkən sadəcə bir şarkısı var. Az. Qalbim atmaya başladı. Mən sənsiz hər zaman xəyallarında yaşadım inan. Sən yoxsun sevgilim,
yalnız benim bu sevgiden yana. Ben sensiz her zaman o hoş günlerden ayrılıp kalan. Bir tek sözünle dönerim sana, sevgim bitmez yine. Ben sensiz her zaman hayallerimde yaşadım inan. Sen yoksun sevgilim, yalnız benim bu sevgiden yana. Ben sensiz her zaman o hoş günlerden ayrılıp kalan. Bir tek sözün dönerim sana, sevgim bitmez. Çok maraklı, çok maraklı alındı. Aferin. Bülent Hanım'ın köhne mahnılarından var. Aha. Çok köhne. Hansız ki bilmirəm indi yatdı qalıb. Ben o kadar derine gidemeyeceğim. Ama bu da eski, ben bilen. Gözlerini salın. Göz yaşım göre bilmez, için için ağlıyorum. Taş basaram kalbime, yaşayaram sevgiden uzak. Ayrılığı tatmayasan, irah senin canından irah. Görür hicran, bilir intizar, vefasız ne bilsen yar. Görür hicran, ay bilir intizar, vefasız ne bilsen yar. Teşekkürler, teşekkürler. Bülent Hanım'ı da salamlayırıq, bayram mübarek olsun deyirik. Ve növbəti bir şekli. Buyurun, göstereyim bizə. Aha, növbəti. Aa, Elton. Elton, aa, bir dakika, aa, Elton'un. Tanıyır da. Yok, Elton arkadaşım dün beraber. Ama ben başka bir şarkını söyleyeceğim. Bakışım hırdalanır. Hafizemde sözler yadından çıkıp benim biraz. Gelişin hırdalanır, eşidirsen seteles, eşidirsen seteles. Arif Kuzoğlu'nun sözlerini yazdı. Bəli, çok güzel, çok güzel. Sen, aha. Sen de İsa Bolu okumuştu diye biliyorum ama. Aha. Hansıdır, bir daha söz dinle, biz diyesene. Ama siz bana eşlik edersiniz, sözleri hatırlamıyorum. Derdini çektim ya aman. Ya okumuştu, Kumar Hanım'la beraber okumuşlardı, biliyorum. Düzdü, düzdü, düzdü. Nazını çekmem çetin, bilmem nece olacak. Sonu bu muhabbetin, bilmem nece olacak. Duygumu katamıyorum. Kifayetti bize. Eladı, buldum. Növbəti şəkilimiz var. Növbəti məşhuru göre Adil tanıyır yoksa yok. Tanımalı da əslində. Gönül abla. Aha. Gönül hanım. Düetlerimiz var. Nasıl tanıyor? Buyur ondan. Buradan selam söylüyorum. Bir alem var bu dünyada. Bir alem var, bir alem. Bir alem var.
sual yaranır ki, Əminə niyə oxumur? Əminə bayaqdan oxuyur da. Yox, könül kəlim var. Ola bilər, bir sözlərini bilmirəm ona görə. Yaxşı. Növbəti şəkilimizə bax. Ay, tıra. Hə. Nadir Qafarzadə mənim yerli. O zaman buyurun siz söyləyin. Ay, sağ ol onda. Kızı da ağlara. Yok, maral yok. Maral da yok. Eşliğe düştüm maral. Maral, maral, maral. Bizim bahçeye bile... Okay. İndi də gələcək Ceyran. Baxaq. Baxaq. Aha, bu kimdir? Kimdir bu? Nəfəs. Nəfəsdir? Evet. Mən onları seçmirəm, bilmirəm. Onlar bir-birinə çox oxşuyurlar. Ona görə bilmirəm hansı biri. Hansı mahnısını bilirsin? Şarkılarını abi? Bilmiyorum. Böyle sosial şəbəkədən tanıyorum sadece. Ha, o bir dənə mahnı var, ikisi bəyər. Amma nəfəs tək oxumur da, deyəsən Zeynəblə bərabər. Zeynəblə bərabər. Evet, o şarkı İranlı bir sanatçı kardeşimiz okumuş. Çok güzel okumuş. Yo, yo. A, Leyli, Leyli, Slow. Hayatıma düştü. Onu bilmiyorum. Onu bilmiyorsun. Çok mənalı baksan Əminə. Mən yok. Yok. Bilirsən mi mahnını? A, Leyli, Leyli, Leyli. A, Leyli, Leyli, Leyli. Ona. Leyli, Leyli, Leyli. A, o, o. Bildim best. Bəsdir. Yaxşı, növbəti Leyli gəlsin görək. Bu Leyli belə getdi. Yenə gəldi yaz ayları. Bülbül gülə naz eləyir. Sevirəm sözün deməyə. Dodaq dilə naz eləyir. Ay, naz eləyir, naz eləyir. Dodaq dilə naz eləyir. Aranjmanı. Onu elədiniz, Muxtar yadıma düşdü. Teşəkkür edirəm. Rica etsəm, Röya Hanım'ın bir şarkısı var. Ha, ölüyorum ha. O şarkı için. Ha. Ama sizin tonunuzdan olsun, ben sözleri bilmiyorum. Sənə görə. Sənə görə. Çok güzel bir şarkı. Sənə görə. Məsəl adı sənə görə. Sənə görə. Sənə görə. Sənin bacıları istərsən bəxş edim sənə dünyaları istərsən benden. Abi şu ritme girme, kurban olayım. Varlığımı sana göre. Yeter ki bu gözler yine yine gülsün. Ötüp geçen hoş günleri yada düşsün. Ben de bakım gem kederi tez unudum. Sana göre. Teşekkürler, sağ ol. Nefesinize sağ ol. Güzel, çok güzel. Emine ile bir duet düşünmürsen. Tarzı güzel, gelin. Sesi de güzel. Aha. Kısmet her şey. Aha. Ne güzel. Gelin növbəti şekle bakaq. Aa. O kim ya? Kimdi bu? Tanımadım. Az öncekini gördüm. Aha. Nefesi yaxşı tanıdın. Ha, Şebnem'i tanımarsan. Şebnem. Tamam, her yok şey, ya tanıdım her Şebnem. Her şey karşıdadır hele. Yok abi, tanıdım işte Şebnem. Aa, tanıdım. Ama şarkılarını... Moskva'ya en çok bak. Hayır. Şebnem gelir, niye onu tanımırsan? Ama uzaktan baksana. Kalıp burada... ilişim kalıp orada. Hiç cüre kayda bilmir. Yok, isteyen insan her yer. Hakikaten bilmirəm valla. Yok. Şebnem. Ben kimi tanıyır abi, görürüm elbette ki. Ama hayır, ben de... Bizim konağımız da olup bu verilişçe. Ama mahnısın... Ha? Ne? Mahnısın ama... Ay, sağ ol. De. Ama melodu bende de var ama sözleri bilmiyorum. Pardon, bir şey söyle. Ya şarkı şeye benziyor. Kandıramam ki lan, değil mi? Day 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 day. Her neyse bilemiyorum. İndi hal hazırda siz böyle bir sirrin üstünü açtınız. Hiç kimse demedi. Doğrudan hiç onu ben de hiç söylememiştim. Ama hayır, kulak yani benziyor.
Olabilir. Növbəti şəkil zəhmət olmasa göstərə bizə. Allah rəhmət eləsin. Başına. Allah rəhmət eləsin. Beyaz gecələri də bu adam okumuşdu. Alanın başına dolanım. Gəndi rəhmət eləsin. Biz Muxtarla danışmışdıq ki, bax imini bu mahnını hələ onda sağ idi. Məhz bu mahnını Səyad müəllimin özü ilə istəyirdim. Tamam başqa bir tərzdə və çox gözəl bir şey istəyirdim əslində. Amma belə həyat qismət eləmədi, amma sən bunu eləyə bilərsən. Yox, özü ilə istəyirdim. Özü ilə istəyirdim. Yox, burada bir nəticəyə gəlirik ki, əgər nə isə planlaşdırırsınızsa onu uzatmayın. Tez edin. Ay, sağ ol. Düzdür. Həyat qısa, ömür qısa. Xəstələnmişdi də. Xəstələnmişdi. O ərəfədə mən düşünmüşdüm ki, ay Allah sağılsın inşallah. Belə bir şey. Qismət. Adil, sən Səyyad müəllimin mahnılarından hansınsa bilirsən? Yəqin ki, Bəyaz gecələri. Sərf deyilsən, Bəyaz gecələri. Bəyaz gecələri. Allah rahmet eylesin. Allah rahmet eylesin. Görüşdük yarınla, bulak başında, ulduzlu gecədə, ay ışığında. Görüşdük yarınla, bulak başında, ulduzlu gecədə, ay ışığında. Danıştık yürekten dünyalar kadar, sizden utandı güzel gecədə. Çox sağ olun. Növbəti bizim şəkilimiz olmalıdır. Bitmədim abi. Yoruldunuz? Yaqub Zuruf. Ay, okuruz bak. Türkiyədə hər kəs onu biliyor. İstiklal marşı gibi. İstiklal marşı gibi direk. Sonuncu bir məşhurumuzu da göstərək, zəhmət olmasan. O kimdir? Zamik. Bizdir, Zamik. Dostumuz Krasavçıq. Buradan selamlıyoruz. Zamik'in ən çox sevdiyim bir şarkısı var. Sən necə də gözəlsin yəqin ki. Hadi sizin tonunuzdan yine olsun, ben sözleri bilmiyorum. Sən necə də gözəlsin. Sən necə də gözəlsin. Bunu sana her bakanda gözlerim değil. Bunu sana tokunanda, bunu sana tokunanda kalbim değil. Ay ra ra ri ra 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 ra. Buradan selamlıyoruz sana. Sen necə gözəlsin. Sen necə de gözəlsin. Bek olmuşsan, bek vokalist. Vokalist olmuşam, iki müğənnimizə olmuşam. 16-17 yaşım vardı Vagif müəllimin vaxtında, Zülfiyyə xanımın
orada biz turnalar rayonlara da gedirdik. Yani. O vaxtı olmuşam Aypara qrupunun tərkibində olanda, bir də illər sonra Röya xanım da olmuşam. Doğrudan, yəni hər müğənniyə xəstə elə, hər müğənni bacarmır bek olmaq. Yəni təzəlicə onu... bu mövzu barəsində bir adını çəkməyəcəm. Sənət yoldaşımızla da yüngül bir söz-söhbətim düşdü. Bilirsiniz necədir? Olmaz da nə vaxt nə deyirsiniz, deyirəm gözüm üstə. Bəli. Kimsə barmağını qatdalayıb deyə bilməz ki, mən gedib təmənna ilə iş görmüşəm, çünki mən yoldaşlıq eləyirəm. Studiyada nəsə kömək lazımsa, sevə-sevə canla başlan. Amma bir də görürsüz ki, bir sən yoldaşlıq eləməyi bacar, bir soruş Əminə necəsən? Əminə nə var, nə yox? Əminəyə kömək lazım olanda siz hardaydınız? İndi bir hay olmaz, Əminə studiyaya gəl oxutdur da, Əminə gəl bək vokalları oxu, 10 dəfə get, bir dəfə getmə artıq belələrə. Aa, bu uşa gəlmir ha. Bu uca şımarmış. Artıq yəni gəlmir. Amma yəni... 10 dəfə candı, bir dəfə zəhəm. İndi Adil oxudu, Adil oxudu. Sən Adildən sonra altdan götürdün səsi. Yəni gördüm ki, mən bilmirdim sən bek vokal olmuşsan. Ona gördüm ki, oxumusanmı? Çox gözəl əmə alınır və hər müğənni bunu bacarmır. Bek vokal olmaq bəli, çox çəkdir. Bizlər biraz bilmirəm, niyə türklər demişkən küçümsüyürlər bek vokalı. Filan kəsin bek vokal, kiçir dil, kiçir... Kiçin dillər, kiçin dillər. Bek vokalistkanın. Amma əslində çox çətindir. Mən əksinə deyirəm ki, kaş əksər müğənilər bu sənəti axıra qədər öyrənə biləydilər ki, öz mahnılarının bek vokallarını özləri oxuya biləydilər. Məncə, musiqinin ən dərinini bilməlisən ki, bek vokal olasan. Qulağın gözəl eşitməlidir. Yəni, slut gözəl olmalıdır. Tək ki, səsiniz yüksəklərdən gəlsin. Mən istəyirəm, bizim sponsorumuz haqqında məlumat verim. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri nəinki Azərbaycanda Qafqazdan böyük mebel kompleksidir. Bizim Ev Mebel Şəhəri 100-dən çox brend mağazanın özündə birləşdirən rahat parking, çeşid çoxluğuna görə bənzərsiz ticaret məkanıdır. Bizim Ev Mebel Şəhərində yumşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılır. Alıcılara xidmət göstərilən mağazalarda avantqard, klassik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun olan mebel dəstlərini bu məkanda əldə edə bilərsiniz. Artıq Məşdağa qəsəbəsində Bizim Ev Mebel Şəhərinin filialı da fəaliyyət göstərir. Bizim Ev Mebel Şəhəri sizin üçün çalışır. Ünvan Bakı Sumqayıt şosesi 7-ci kilometr Riyad Ticaret Mərkəzi telefon Ulduz 5115. Reklamlara baxaq, daha sonra biz Adil ilə Əminə ilə burada davam eləyəcəyik. Buyurun. Səninlə bərabər yaşlanmaq istərəm, sevgimi səninlə paylaşmaq istərəm. Bu mahnını sənə yazdım sevgilim, ömür yoldaşım alın yazım. Sevgiden ilham alıp kanatlanak, göy üzüne bir ucalak. Gel yoldaş ol ömrüme, yüreğimi al, bir yastıkta biz kocalak. Bu sevgiden ilham alıp kanatlanak, göy üzüne bir ucalak. Gel yoldaş ol ömrüme, yüreğimi al, bir yastıkta biz kocalar. Gel seninle kumrular kimi ömür boyu, hayatı paylaşak seninle sevgilim. Ellerimi tut, gözlerime bak, eşkini gizletme gülüm. Seninle beraber yaşlanmak isterim, sevgimi seninle paylaşmak isterim. Bu mahnını sana yazdım sevgilim, ömür yoldaşım alın yazım. Seninle beraber yaşlanmak isterim, sevgimi seninle paylaşmak isterim. Bu mahnını sana yazdım sevgilim, ömür yoldaşım alın yazım. Thank you.
gitme gülüm. Seninle beraber yaşlanmak isterim. Sevgimi seninle paylaşmak isterim. Bu mahnını sana yazdım sevgilim. Ömür yoldaşım alın yazım. Seninle beraber yaşlanmak isterim. Sevgimi seninle paylaşmak isterim. Bu mahnını sana yazdım sevgilim. Ömür yoldaşım alın yazım. Yaşlanmak isterim. Sevgimi seninle paylaşmak isterim. Bu mahnını sana yazdım sevgilim. Ömür yoldaşım alın yazım. Ferit Kerimli kardeşime teşekkür ediyorum. Aha. Müzik onun, sözleri Serf Değsem Zeynep, Adalet Kızı. Ama bu şarkıyı daha önce bir sanatçı hanımefendi okumuştu. Hı-hı. Ya Nuray'dı ya Nurandı. Özür diliyorum. Hı-hı. Bunun da orada altını çizelim. 7 yıl önce okumuştu. Onun da sesine yüreğine sağlık. Ama sen tezeliyce ifade edin. Biz bunu yeniden okuduk. Çok mübarek. Eyvallah. Xeyir günler de ifa ediyorsun. Teşekkür ediyorum. Aynen aynen. Ay Emine, ben sana söz diyeceğim. Sen onları tamamla. Cümle. Yok. Cümleni yarım çatın çık diyeceğim. Yani. Çetin değil. Çünkü aslında burada bir... yani intellektual bir oyun değil. Yo bilirim. Senin fikrin bize lazım. Bilirim. Bəli. Keçe ser dilemişti onu. Aysa. Biz her defa bunu sana eliriz. Suallar değişir. Göre senin... Emine her güzgüye bakanda. Değil, ben niye bu kadar arıqlamışam? Kaş ki ben onu deyerdim. Mən əsəbləşəndə özümü tanımıram. Məni sevməyəni mən görmürəm. Görməzdən gəlirəm. Məni üzümü yalnız. Necə? Mənim üzümü yalnız. Yəni görə bilər, görməyə bilər. Doğmalarım sevindirə bilər, güldürə bilər. Yalnız o vaxt ağlayıram ki mərhəmət hisslərim çox aşırı dərəcədə olanda. Başlayırsan ağlamağa. Bəli. Özümle bağlı yok, kiminlese bağlı. Ha. Empati. Buyur. Aile hayatım ona göre uğursuz oldu ki. Ne yaxşı ki, hele böyle doldu. Benim yanım anamın atamın yeridir. Yerim anamın atamın yanıdır. Sehirli çubuğum olsaydı? Ay. Deyir, çoxları daşa döndürerdim. Ben çox daş insanları pambığa döndürerdim. Gördünüz? Hamı razılaşdı mənə. Çətin daş adamlar çətin pambuğa dönər. Hər gecə gözümü yumanda yatmağa çalışıram. Heç nə fikirləşmirsən elə? Gözümü yumanda. Gözü yuman kimi yatırsan? Yox, həsəd aparıram o adamlara mən. Məni həsəd apar, mən gözümü yuman kimi yatıram. Ay maşallah, o yumuram axı gecə. Ay yuxu gələndə yumuram, yatıram. Yəni bax o proses var da, o anda, o prosesdə sən nə haqqa düşünürsün? O anda mən nələr eləmirəm, o anda mən bilmirəm, haradayamsa, oraya getdim. Xəyal qurursam. Yox, düşünürəm ki, bunu belə eləsəm, yox, bunu belə eləmirəm, yox. Çox uzundur, o gərək sabah qədər var. Bizim şov biznesdə ən sevdiyim müğənni? Bir neçə dənə daxı. Buyur. Orada Sevdəl Əkbərzadə var, orada Roya Ayxan var. Orada düzdür, özünü şov biznesi aid eləməsə də və özünə müğənni kimi yanaşmasa da, amma Muxtar Absenov var və bir söz deyim, mən daha çox musiqiçinin oxumağını bəyənirəm, nəinki müğənninin.
Yani musiqiçinin ifasını oxumağını daha çox bəyənirəm. Nəyə görə? Radyoda onun səsini işdəndə bağışdırdı. Yox, yox, yox. Yəni, Adilə müraciət edirəm ki, sən rahat olma gibi. Bu suallar sənin üçün də var. Amma başqası, eynisi yox. Başqa, sən özvə görə. Radyoda... Kəndimə dedim, kurtuldum. Radyoda onun səsini işdəndə. Deyirəm, mən nə qəşəng oxuyuram. Onun səsini işdəndə, sən deyirsən, mənə şükür. Yox, onun yəni özümün də, öz mahnının bir də göstəricisini eşidəndə deyirəm, ha, nə qəşəng oxuyuram. Nə qəşəng oxuyuram, təvəzzökar xanım. Bəli. Bir zamanlar yoluma daş qoyanlar indi... Başlarına daş düşüb. Həyatdakı ən böyük peşmançılığım? Yoxdur peşmançılığım, həqiqətən yoxdur. Bəs ən böyük şansın? Qızım. Mənim kumirim? Uşaqlıqda kumirim var idi, indi yoxdur. Uşaqlıqda Səmir Bagirov idi. İndi deyil. İndi böyümüşük də, artıq uşaqlıqda... Ya Samir Qocalıb? Uşaqlıqda mən onu sevirdim, həqiqətən sevirdim. Samir Bagirov? Hə, sevirdim. Əməlli başdı. Əməlli başdı. Heç nə, nəsə. 15-ci sual isə belədir ki... Gündəmdə qalmaq üçün. Gündəmdə qalmaq üçün... 3 nöqtə. Neynirsən? Neynirsən? Heç nə eləmirsən? Heç nə, mahnılarımı oxuyuram. Düz eləyirsən. Gündən başqa şeylər tələb eləyir. Və bir dənə söz deyim, həmişə deyilərə göz önündə çalış ol, göz önündə çalış ol. Göz önündə hər zaman olmaq başqa şeylər tələb eləyir. Və sən yavaş-yavaş gedirsən, zirvəyə doğru çatırsan. O zirvənin isə imtihanı çox ağırdır. Mən elə buranın imtihanını verə bilmirəm, mən oranın imtihanını necə verəcəm? O zirvəni qoruyub saxlamaq üçün elə məqamlarda elə bir hərəkətə özvü vadar eləyirsən, yox, bunu eləməliyəm filan kəsə qarşı, onu mən edə bilmərəm. Yəni, sən o zirvəyə gəlib çatmaq istəmirsən? Yox, mən üçün. Sən istəmirsən ki, o zirvədə səni... Nə qədər də o zirvəyə getsən də, əlvi uzad, əlin ulduza dəyməyəcək yerdəsən. Ulduzu neynirsən? Yox, da yox, o zirvə mənlik deyil, valla. Az-az olsun, həmişə olsun. Sən istəmirsən ki, səni uca dağ başında... Yox, yox, o uca dağ başının imtihanı çox ağırdı, Afaq xanım. Onu hər adam verə bilməz. Amma özünü özümə sübut edirsən ki, mən ora qalxdım, mən onu elədim, mən onu bacardım. İstər, istəməz, yox, valla. Amma səni görməsələr yaxşıdır. Hətta mənim bir dənə qəzəlim var, mən o barəyə yazmışam ki... Yadımda dövür telefonları. Birazdan yadmasın. Oranın imtihanını qoyaq bir kənara. Gəl bizim imtihanımızı ver, zəhmət olmasa. İmtihan verirəm. Bəli, mahnı ifa ilə buyur səndə. Onda ədalət görmədim. Ədalət. Canlı. Həyat bağlarım Çətinə düşməmiş görünmür Heç kimin üçüzü və daha çox dəyərə minir Keçmiş çağları Tanıyıram insanların iki yüzü var Dövranın sabar üçüzü Çoxdan qar götürüb üstünü güvənilən dağları Görən hər kəs yumub gözün Mən sənə dəm xarikən Sən həm dəm oldun özgəyə Bel büküldü, üz qırışdı Sal nəzər hər cizgiyə Toli ömrüm keçdi hicranın Ona görə qapandım içimə mən Öyrəndim Kəşf etdim özümü illər boyu bələdəm gücümə mən Dərs oldu Hər səhvim ödədim zamanla əvəzin gücləndim Dərs oldu Deyəcək qədər səhv etdim hazıram hücuma mən Eşqimi qəlbimdə bilməzdim qərib eylər fələk Hər nə qədri aşinalar var rəqib eylər fələk Çox ümid etdim ki xoş günlər nəsib eylər fələk Gözlədim saat və saat görmədim ki, görmədim Mən bu dünyada ədalət görmədim ki, görmədim Dözdüm ər zülmə
sənə. Sən indi o mikrofonu götür, çünki biz canlı dedik. Tamaşaçılar bizdən yaşla, boğazını yaşla. Çünki tamaşaçılar bizdən canlı musiqi gözləyirlər. Təbii ki, bizdən yox, səndən. Aha. Allah rəhmət eləsin, Elçin Cəlilovun çox sevdiyim bir mahnısı var. Allah rəhmət eləsin. Re, ayrılıq belə mi olur? Re, bacınız verin, zəhmət olsun. Dünyanın yerinə dözən ürəklər Bir kövrək sevgidən nə tez yorulur Gün batır qar yağır əsir küləyə Bilmirəm ayrılıq belə mi oluyor Bilmirəm Sevməyi öyrətdin mənə sonunda Qaldım sənsizliyin qəm qanadında Sən yoxsan xəyalın məni ovuduyur Bilmirəm ayrılıq belə mi Sən də gedirsənsə qalıb neyniyəcəm Gedirəm Sən də gedirsənsə qalıb neyniyəcəm Mən ötən çağlarımı Yada salıb neyniyəcəm Yaşamaq üçün təzəddən möhlət alıb neyniyəcəm Yaşamaq üçün təzəddən möhlət alıb neyniyəcəm Amanın Yaşamaq üçün təzədən mövlət alıb neyniyəcəm? Bayaq sizin verdiyiniz suallarda cavab var burada. Məndən əvvəlki ucalmışlara kim verdi dəyər? Bu kiçiliyi mənə bəsdir. Ucalıb neyniyəcəm? Çox optimistik yanaşmalı. Təşəkkür, təşəkkür edirəm. Çox sağ olun. Musiqçilərə təşəkkür edirəm. Çox sağ olun. Optimistik yanaşmaydı. Bəli. Adil. Səncə optimistik yanaşmadı? Buna sarkazm deyirlər. Mən dərsində elə boşa düşmüşdüm. Yox. Adil, bayaq ki o Əminə verdiyimiz sualları tam sənə də... Niyə görə biz dedik ki, yox sənə başqası olacaq? Yəni, sən dərhal o zaman fikirləşməyəsən eynən sualları. Yəni, dərhal cavab verəsən. Odur ki, mən güzgüyə baxanda, aynaya baxanda, Güzgüyə baxanda nə düşünürsən, nə fikirləşirsən? Çox yaşlanmışım.
Əsəbləşəndə? Hayat yormuş. Bəs əsəbləşəndə? Nə düşünürsən? Nə inirsən? Ben her şeyi içime atan bir adamım ya. Onu dışa yansıtmıyorum. Doğduğum günü bilmiyorum çünkü herkes Mart'ın 3'ü tebrik ediyor ama ben Nisan'ın ortaları falan doğmuşum. O da herhalde boğa mı oldu? Nisan hansı aydı? Aprel ayı. Nisan, aprel ayı. Yok, hele doğulmamışsan. Bilmiyorum. Anam öyle diyor. Buğdaylar kelle bağlıyordu. Ne inirdi? Evet, çalışmıyor mikrofon. Aha. Buğdaylar kelle bağlıyordu. Ben Adana'da doğduğum için Adana'da da buğdaylar Nisan, aprel ayının ortaları falan ya da sonları. Yani senetlerin itip yoksa ne baş verip? Ya bizde öyle hani Kürt kökenli bir ailenin oğlu olduğum için biz 7 kardeşiz. 4 erkek, 3 kız. Sadece en küçük kız kardeşimiz Sultan'ın doğduğu tarih belli. Çünkü onun doğum tarihini de biz kendimiz yazdığımız için anne baba hepsinin kimliğini böyle birden çıkarmış. Aprel ayının ortası doğulur. Şimdi o ne olur bilmiyik. Mütləq, xayiş edirəm, bizə də maraqlı. Çox sən maraqlı ol, deyilə bir. Yalnız o zaman ağlayıram ki... Ben kolay kolay ağlamam. Ama Covid hastalığına yakalandığım zaman bende bir duygusallık emele geldi. Çünkü öbür tarafa gittim geldim, ben ağır geçirdim. Hayatta tek bir isteğim vardı Allah'ımdan. Bir oğlum bir kızım var ama dedim bana kızımı gelin yapmayı nasip et. Çünkü zaman çok kötü. Dedi ya Emine Hanım, kızım gerçekten kızın arkasında babası olmalı şimdiki zamanda. Eğer baba yoksa zaman çok kötü. Razıyam. Sihirli çubuğum olsaydı? Sihirli çubuğum olsaydı dünyadaki adaletsizliği değiştirirdim. O işe biz de Emine bakır, adalet işine. Ya ne varsa yani dünyadaki adaletsizliği değiştirirdim. Çünkü çok çok adaletsizlik var. Ben savaşa kesinlikle karşıyım. Bugün Suriye'de, Irak'ta milyonlarca insan öldü. Dünya hiç sesini çıkarmadı ama Ukrayna'da savaş oldu. Bütün dünya sesini çıkardı. Biz hamımız müharibelere karşı. Evet, biz ben de karşıyım ama işte olsun. Yani burada bir adaletsizlik var. Biz karar verebiliriz. Oradaki insan değil miydi yani orada ölenler? Her gece gözümü yumanda. Her gece gözümü yumanda. Sağlıkla, saatle sabaha uyanmak istiyorum. Ümidle. En sevdiğin müğenni Azerbaycan'da? Röya. Röya. Kimse incimesin. Bence incimezler. Radyoda öz mahnını eşiden de? Seviniyorum. Ki, seviniyorum. Mene de sıra geldi çattı. Yani Emine deyir ki nece yaxşı okumuş ama sen sevinirsen. Yani o bakıyor hangi şarkıdan asıllı. Bazı şarkıların bende ayrı yeri var. Eğer ki çocuklarla az sonra, kendi şarkım değil ama bir şarkıyı az sonra arkadaşlarla okumak istiyorum. Eğer vakit olursa. Vaktimiz var, suallar bitir, hazırlaşacağız ona. Bir zamanlar yoluma taş koyanlar indi, ne inirler? Valla benim yolumu, yani benim derken herkesin yolunu Allah açıyordur. Kim ne taş koyarsa koysun, herkes öz kaderini yaşayacak herkes. Allah ne dediyse o olacak. Onları da zaten Allah'a bırakıyorum. Ahırlarını çok merak ediyorum. Ne olacak? Her şey bu dünya değil ki. Bir de öbür dünya. Asıl yani o dünya. En büyük pişmanlığım, pişmançılığım. Pişmanlık mı ama keşke mi? Ben biliyorsunuz Türkiye Show Business'ında çok albümler, klipler yaptım. Bir türlü o istediğim noktaya gelemedim. Ha, bu demek değil ki hani ben kötü şarkılar yaptım, kötü işler yaptım. Çünkü yapanları görüyorum, ortada olan işleri görüyorum. Demek ki kısmet değilmiş. Çünkü çok böyle emeğimi harcadım. İstiyordum kendi memleketimde bir şeyler yapayım. Allah bize işte Rusya'da, Azerbaycan'da. Çünkü gelip de Azerbaycan'da bir şey yapmak da çok zor. Bunun altını çizmek istiyorum. Çünkü Azerbaycan'da kendi şahsi görüşüm, çok güçlü sesler var hem Türkiye'den. Çok güçlü sesler var, sanat var. Altyapı burada bize göre daha iyi. Gelip burada eğer bir şeyleri başardıysam
Ne mutlu bana. Teşekkür ederim. Çok sağ ol Adil. Bak hemen o dediğin ifa eləmək istediğin mahnı indi biz senden xahiş eləyəcək. Ama bu mahnıya keçməmişdən əvvəl teşekkür ederim size. Emre çok sağ ol ki geldin. Adil çok sağ ol ki geldin. Bittim program. Bəli bizim vaxtımız bəli. Vay vay. Söhbət belə maraqlı olanda, belə içdən olanda, gözəl olanda bak tez de bitir. Biz de tamaşaçılarımızla sağollaşırıq. Sağ olun, salamat qalın. Sabah inşallah kismet olarsa mütləq və mütləq görüşəcəyik. Çox sağ olun ki bizə baxdınız. Biz sizinlə afaq demişkən sabah yenidən görüşərik inşallah. Sağlıq olsun. Adil buyurun səhniyə. Ben buradan rahmetlə anıyorum. Küçük bir mikrof sesim gidiyor mu bu yoksa? Aha. Buradan rahmetlə anıyorum. Elfida adında. Ya aha. Aslında gerçek adı Elfida değil. Ama Haluk abi, Haluk Levent'in yapmış olduğu bir şarkı. Aha. O kızımız aramızda yok. Allah ona rahmet eylesin. Yıllar sonra aslında onun aynı annenin babanın bir çocuğu oluyor. Haluk Levent rica ettiği için adını Elfida koyuyorlar. Kız 4 yaşında hasta olduğunu, kanser olduğunu öğreniyor. Ve 8 yaşında rahmete gidiyor yıllar sonra. Nedense bu şarkı böyle içimden geldi çünkü her sahnemde okurum. Buyur Adil. Yüzüm geçmişten kalan... Aşka tarif yazdıran bir Alaturka hüzün, yüzüm kıyıma vuran anne karnı huzuru, çocukluğumun sesi senden bana şimdi zamanı sızdıran. Şımartılmamış aşkım sessizliğe yakın, kim bilir kaç yüzyıldır sarılmamış kollarım, sisliydi kirpiklerin ve gözlerin yağmurlu, yorulmuşsun hakkını almış yıllarım. Sen eski bir şarkısın Elfida, beni fark etme sakın, omuzumda iz bırakma, yüküm dünyaya yakın Elfida, hep aklımda kalacaksın Elfida. Bir bela başımsın Elfida, beni fark etme sakın, omuzumda iz bırakma, yüküm dünyaya yakın Elfida. Hey, aklımda kalacaksın. Günahın boynunda ağlayan bir şey.
gençliğin yanında kal.